Şuşalı olun. Yani sütperver olun. Şuşada keçirilən Xarı Bülbül Musiqi Festivalı dünyaya verilən sülh mesajı idi. Bunu Real müsahibəsində Yeni Müsavat Media Qrupun rəhbəri Rauf Arifoğlu dedi. Azərbaycanın əsrlərdir çox konfessiyalı, multikultural bir mədəniyyətə malik olduğunu, bu cür yaşadığını və bu mədəniyyətin içərisində bir zamanlar erməni xalqının da olduğunu bir daha dünyaya bəyan elədik. Biz buyuq əslində. O səhnə Azərbaycanı göstərən bir səhnə idi. Biz əsrlərdir buyuq. Sadəcə dünyanın yadına salaraq ki, biz buyuq monoetnik Ermənistandan fərqli olaraq Azərbaycan öz doğma evlatları bilir. Azərbaycanlı bilir bu xalqları və bu xalqlar Azərbaycan üçün və Şuşa üçün hamısı bir yerdə vuruşdular. Qan tökdülər, qanlarını tökdülər, şəhid oldular. Və indi həmin şəhidlərin təmsil olduğu, həmin döyüşçülərin, qazilərin təmsil olunduğu haqlar Azərbaycan üçün səhnədəydi. Azərbaycan üçün onlar dünyaya öz dillərində mahnı oxuyaraq mesaj verdilər ki, biz xoşbəxtik. Ekspertlərin fikrincə dövlət başçısı bu festivalda dünyaya çox ciddi siyasi mesajlar verdi. Bu səfəri zamanı ilk dəfə idi ki, Azərbaycan dövlətinin başçısı hərbi geyimdə getsə də, hərbi geyimini sonra dəyişdi və mülki geyimdə iştirak elədi həmin tədbirlərdə. Bu da dünyaya bir ciddi mesaj idi, həm regiona, həm də xüsusilə də revanşist qüvvələrin baş qaldırdığı Ermənistan cəmiyyətinə bir mesaj idi ki, Azərbaycan sülhə hazırdır. Azərbaycan regionda sülhün və təhlükəsizliyin nəinki tərəfdarı, eyni zamanda təminatçı kimi çıxış etməyə hazırdır. Rauf Arifoğlunun fikrincə bu mesaj həmçinin erməni xalqına da ünvanlandı. Bu ermənilərə də verilən mesaj idi ki, hatırlayın, siz bizim içərimizdə yaşayanda, Bakıda, Sumqayıtda, Gəncədə necə xoşbəxt idiniz. Və siz bizimlə bərabər olsaydınız, indi musiqi festivalında sizin də mahnı, ermənicə də mahnı oxunardı. Bu həm də ermənilərə, dinc ermənilərə, erməni xalqına verilən mesaj idi ki, biət edin, geri qayıdın, o qondarma rejimin, o cinayətkar rejimin təsirindən çıxın, hakimiyyətlərin, o cinayətkar hakimiyyətlərin təsirindən çıxın və burada yaşamaq istəyirsinizsə, Azərbaycanlı olun sizdə. Öz dilinizdən, dininizdən sizi kimsə döndərməz ki. Və o mesaj oraya verildi. Ekspertlər düşünür ki, bu festival 44 günlük zəfərin mədəniyyət sahəsində davamı idi. Ona görə hesab edirəm ki, dünya və region artıq öz mesajlarını alıb, Azərbaycan yalnız və yalnız sülhün və əminamanlığın tərəfdarıdır və məhz o məqsəddədir ki, biz Şuşanı mədəniyyət mərkəzi elan etdik və bütün dünyaya sübut etməyə çalışırıq ki, biz ermənilər kimi vandal, biz ermənilər kimi barbar deyilik. Biz mədəniyyətin, sülhün, təhlükəsizliyin və sabitliyin tərəfdarı olan bir xalqıq, bir dövlətik. Belə qənaətə gəlmək olar ki, festivalın məhz Şuşada, Cıdır düzündə keçirilməsi Şuşa zəfərinə möhür vurdu.